Azad Azərbaycanda TV xəbərə baxırsınız. Bakıda daha bir müəssisə bağlanıb. Qida Təhlükəsizliyi Agentliyi Abşeron rayonu Hökməli qəsəbəsində fəaliyyət göstərən, alkoqolsuz içkilərin istehsalı ilə məşğul olan DMG Company MMC-yə məxsus sektə yoxlama aparıb. Yoxlama zamanı məlum olub ki, müəssisədə istifadə olunan xammalların, suyun və hazır məhsulların təhlükəsizlik göstəriciləri müayinə olunmadan satışa verilir. Eyni zamanda küçələrdən, şadlıq evlərindən yığılan şüşə qablar sanitar norma və qaydalara uyğun olmayan şəkildə yuyularaq dezinfeksiya olunmadan təkrar istifadə edilir. Qanunvericiliyin tələbləri çərçivəsində müəssisənin fəaliyyəti məhdudlaşdırılıb. Müəssisədə vitrafluorid nişanlı şaftalı nektarı və Aqua Light adlı qazsız sudan götürülən nümunələr müayinə üçün laboratoriyaya təqdim edilib.